Aleykum assalam. Sual belədir ki, e, bu pulla edilən ruqyələr doğrudurmu? Bu ruqyədən insana bir şey çatırmı? Yəni biz ruqyəni pulla edirik. Yəni ondan xəstəyə bir şey çatırmı? Əvvəla ruqyəni pulla eləməkdə problem yoxdur, amma o ruqyə edilən zaman ondan böyük məbləğdə pul tələb eləməkdə problem var. Yəni bu elədiyim bu ruqyə, bu Allahın ayətləridir. Və sən buna görə heç bir gömrük, vergi falan ödəmirsən. Və sən heç bir məsrəfin olmadığı halda Allahın sənə bəxş elədiyi bir elmi, yəni sən çalışmalısan ki, gücün çatan qədər də qardaşlara da ehsan eləyəsən. Yəni tutam ki, gəldin 1 saat, 2 saat oxudun, daha deməyən ki, mən saatı 150 manat oxuyuram, 200 manat oxuyuram. Yəni qardaş çıxartdı 10 manat verdi, 20 manat verdi, əlhəmdülillah qoy cibə. Amma məbləğlər demək, taslar qoymaq, zəmanət vermək ki, mən 3 kursa çıxardıram, 3 günə çıxardıram, 2 günə çıxardıram. Bax, bunlar eləmək olmaz. Yəni, bunlar hamısı yəni, düzgün deyil.